Salam, axşamınız xeyir olsun. TV Xəbərin saat 21 buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə günün əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Nəzarətə götürülən buzluq və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklərdə mühəndis təminatı üzrə tapşırıqlar yerinə yetirilir. Müdafiə Nazirliyi yeni görüntülər yayımladı. Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisi yekunlaşdı. Qarabağı Qərbi Zəngəzurla birləşdirən yol haqqında məlumatlar İTV Xəbərdə. Dünyanın ən böyük atom elektrik stansiyalarından biri olan Zaporojye AES atəşə tutuldu. Ukrayna prezidenti baş verə biləcəyi qəzada radiasiyanın yayılmasının qarşısını ala bilməyəcəklərini açıqladı. Amerika Birləşmiş Ştatları ilə Finlandiya isə birgə hərbi təlimlərə başlayır. Rusiyada koronavirusun yeni ştamı aşkar edildi. Şimali Koreya koronavirusa tam qalib gəldiyini elan etdi. Ölkəmizdə isə son sutkada COVID-19-a yoluxanların sayı 500-ə yaxınlaşdı. Kaliforniya od içində. Meşə yanğınları alov və tüstü tornadosuna səbəb oldu. İndi isə daha ətraflı. Orxan Çiringizoğlu Mürsəlov Gədəbəy rayon icra hakimiyyətinin başçısı təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Azərbaycan ordusu tərəfindən ərazidə aparılan dəqiqləşdirmələr nəticəsində nəzarətə götürülən buzluq və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklərdə mühəndis təminatı üzrə tapşırıqlar yerinə yetirilir. Müdafiə Nazirliyindən bildirilib ki, bölmələrimiz tərəfindən əlverişli hədəflərdə yeni mövqelərin qurulması və dəqiqləşdirilmiş mövqelərə təminat yollarının çəkilməsi üzrə mühəndis işləri görülür. Azad edilən ərazi və hakim yüksəkliklərdə mühəndis təminatı üzrə zəruri tədbirlər davam etdirilir. Laçınla Kəlbəcər arasındakı müəyyən yeni bir yol güzergahı çəkilməkdədir və bundan başqa burada Ağdərə və Kəlbəcər istiqamətindəki yol güzergahı və eyni şəkildə Xankəndiyə gedən bir çox yollar və Şuşa istiqamətindən Xankəndi istiqamətinə baxışda bir növ müşahidə imkanlarını əl verə biləcək bir çox yüksəkliklər artıq nəzarət altındadır ki, bunlar arasında da buzluq dağı yüksəkliyinin çox strateji əhəmiyyəti çox daha önəmlidir. Çünki bu artıq bölgədə ola biləcək bütün hərəkətlərin tam olaraq nəzarət altında tutulmasını və bundan başqa ola biləcək hər hansı bir qanunsuz fəaliyyətlərin qarşısının alınmasını təmin edəcək ki, hansı ki bu da bizim ümumi olaraq Azərbaycan Respublikası adına və onun təhlükəsizliyinin təminatı adına çox daha önəmlidir. Rusiyanın Alabina hərbi poligonunda beynəlxalq ordu oyunları 2022 yarışları çərçivəsində tank biatlonu müsabiqəsində iştirak edəcək tankçılarımız hazırlıqlarını davam etdirir. Hərbi qulluqçularımız beynəlxalq müsabiqəyə qatılacaqları tankların texniki vəziyyətini yoxlayıb, döyüş maşınlarının ştat silahlarından yoxlama atışları icra ediblər. Komandamızın heyəti ilə görüşən general-mayor İlqar Lətifov onlara Müdafiə Nazirliyinin rəhbərliyi adından uğurlar və yarışlarda ölkəmizi layiqincə təmsil etməyi arzulayıb. Qeyd edək ki, tank biatlonu müsabiqəsində Monqol Qustan komandasına mübarizə aparacaq tankçılarımız ilk yarışa avqustun 13-də başlayacaqlar. Xocavənd rayonunun Tux kəndi ərazisində Ermənistan silahlı qüvvələrinə məxsus Mi-8 helikopterinin qalıqları aşkar edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə aparılan araşdırmalar nəticəsində müəyyən olunub ki, həmin qalıqlar vətən müharibəsi zamanı 2022-ci il oktyabr ayının 18-də Xocavənd rayonunun Tux kəndi istiqamətində Azərbaycan hərbi hava qüvvələrinin bölmələri tərəfindən ekipajı ilə birlikdə vurulan Ermənistan silahlı qüvvələrinə məxsus Mi-8 helikopteridir. Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunları Komandanlığının və Çevik Hərəkət Qüvvələrinin hərbi hissələrində əsgərlərin andıçmə mərasimi keçirilib. Çıxış edənlər əsgərlərin Dövlət Sərhəd Xidmətinin heyəti sırasına daxil olmalarının sərhəd mühafizəsi tarixinin şanlı dövrünə təsadüf etdiyini vurğulayıb. Andıçmə mərasimi əsgərlərin təntənəli marşla tribun önündən keçidiyi ilə başa çatıb.
Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində mühüm yol infrastrukturu layihələrindən biri də Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisidir. Azərbaycan tərəfi tikinti işlərini artıq yekunlaşdırıb. Ölkəmiz növbəti dəfə 10 noyabr bəyanatının bəndlərinə məsuliyyətlə yanaşdığını sübut etdi. İndi isə növbə qarşı tərəfində. Laçın şəhərinə daxil olmadan keçən yeni avtomobil yolunun tikintisi yekunlaşıb. Tikinti zamanı 7 milyon 300 min kubmetr həcmində qazma tökmə işləri, 1 milyon 300 min kubmetr həcmində qaya partlama işləri yerinə yetirilib. Yeni yol yatağı və yol əsası inşa edilib. Qeyd edim ki, Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisinə 2021-ci ilin iyul ayında başlanıb. Yolun ümumi uzunluğu 32 kilometr təşkil edir və 3-cü texniki dərəcəyə uyğun inşa edilib. Yoxuşlarda 3, digər hissələrdə 2 hərəkət zolaqlı olan yolun layihə üzrə hərəkət hissəsinin eni 7.5 metr, torpaq yatağının eni 12-15 metr, çiyin hissələrin eni isə 2.5 metr təşkil edir. Qarabağ İqtisadi rayonunu Qərbi Zəngəzurla birləşdirən və Laçın şəhərinin mərkəzindən keçən yola alternativ olan yeni bir yolun tikintisi 10 noyabr bəyannaməsinə uyğun olaraq tamamlanıb. Azərbaycan qısa müddətdə üzərinə düşən işi uğurla yekunlaşdırdı. Beləcə Laçın şəhəri və ətrafındakı bir neçə kənd tam olaraq Azərbaycana təhvil veriləcək. Yol artıq istifadəyə hazırdır. Və ümid edirəm ki, ən qısa müddətdə həmin yolun Qərbi Zəngəzur hissəsi də inşa olunacaq. Laçın şəhəri, Zabux kəndi, Sus kəndi, Qızılca kəndi, Ağanus kəndi, Fətəlipəyə kəndi və həmin ərazilər tam olaraq Rus və Sülh məramlılarının nəzarətindən çıxaraq bizim nəzarətimizə keçəcək. Laçın rayonunun bərpası, yenidən qurulması işləri daha yüksək sürətlə həyata keçiriləcək. Beləcə, Ermənistanın hər vəclə prosesi ləngitmə cəhdlərinə baxmayaraq, Azərbaycan 3 il tamam olmadan yeni yolun öz hissəsinə aid tikintisini başa çatdırdı. Ermənistan beynəlxalq səviyyədə gözlədiyi dəstəyi ala bilmədi və bilirsiniz ki, orada böhran baş verdiyi zaman Ermənistan tərəfinin, baş nazirinin, digər dövlətlərin rəsmilərinə telefon danışıqları oldu və hamıdan, bütün dövlətlərdən verilən açıqlamada bunu gördük ki, hamı Ermənistandan daha əvvəl əldə olmuş razılaşmaların şərtlərinin yerinə yetirilməsini istədi. Zamanında qanunsuz yollarla Laçında məskunlaşmış ermənilər isə avqustun sonuna dək ya yeni, ya da köhnə yolla həmin ərazini tərk etməlidir. Oranın əsil sakinlərinin qayıdışını təmin etmək üçün. Anar Abbasov, Zaur Hüseynov, İTV Xəbər. Ermənistanın başnaziri Nikol Paşinyan erməni jurnalistlərə Qarabağa getməyi qadağan edib. Ermənistanın Qraparaq qəzeti yazır ki, başnazirin Rusiya sülh məramlarına verdiyi siyahıya əsasən Ermənistandan olan jurnalistlər Qarabağa buraxılmır. Mənbənin məlumatına görə buna səbəb Fəru hadisələri zamanı Ermənistandakı müxalif deputatların bölgəyə gələrək problem yaratmaları olub. Qeyd olunub ki, bir neçə gün əvvəl başqa bir jurnalistin də Qarabağa girişinə icazə verilməyib. Ermənistanın başnaziri Nikol Paşinyanın Laçın dəhlizi ətrafında baş verən son hadisələrlə bağlı Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı kontingentinin fəaliyyətini tənqid etməsinə Rusiya Xarici İşlər Nazirliyi ilə cavab gecikməyib. Rusiya Xarici İşlər Nazirliyinin İnformasiya və Mətbuat Departamentinin direktor müavini İvan Neçayev həftəlik brifing zamanı Qarabağdakı Rusiya sülh məramlarının ünvanına tənqidi bəyanatları əsassız adlandırıb. Bildirib ki, Moskva bütün məsələlərin Rusiya, Azərbaycan və Ermənistan liderlərinin bəyanatlarına uyğun olaraq həll edilməsini zəruriliyini təsdiq edir. Əlavə edib ki, bu 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın 6-cı bəndi əsasında həll edilməli olan Laçın dəhlizi ətrafındakı vəziyyətə də aiddir. Xatırladaq ki, Nikol Paşinyan bir müddət əvvəl Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı kontingentinin fəaliyyətini tənqid edib. Bildirib ki, Qarabağdakı hadisələr, o cümlədən son günlər baş verənlər Rusiya sülh məramlılarının regiondakı fəaliyyəti barədə suallar yaradır. Onun sözlərinə görə bu hadisələr Rusiya sülh məramlılarının iştirakı və razılığı ilə baş verib. Rusiya qüvvələrinin Ukraynanın Dnipropetrovsk vilayətinin Marqanis şəhərini raket və artilleriya atəşinə tutması nəticəsində 13 nəfər həyatını itirib. Yaralılar var. Bundan başqa hücum zamanı bir məktəb binası və bir sıra infrastruktur obyekti zərər görüb. Bu arada Krımdakı aviabazada baş verən partlayışın pek görüntüləri yaymalanıb. Kadrlarda hərbi bazanın partlayışdan əvvəlki və sonraki görüntüləri yer alıb. Hərbi ekspertlər görüntülər əsasında partlayışda azı 9 döyüş təyyarəsinin və qanadlı raket anbarının məhv olduğuna ehtimal edir. Döyüşlər davam edir. Rusiya qoşunları Marinka və Peski istiqamətində hücum əməliyyatları keçirib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Məlumata əsasən, Baxmut istiqamətində Rusiya qoşunlarının hücumu dəf edilib.
Öz növbəsində Rusiya Müdafiə Nazirliyi bildirir ki, Ukraynaya məxsus Mi-24 helikopteri, həmçinin Xarkov yaxınlığında 20 komanda məntəqəsi, 8 silah-sursat ambarı zərərsizləşdirilib. Kırımdakı aviyabazada isə baş verən partlayışın peyk görüntüləri yayımlanıb. Kadrlarda hərbi bazanın partlayışdan əvvəlki və sonrakı görüntüləri yer alıb. Hərbi ekspertlər görüntülər əsasında partlayışda azı 9 döyüş təyyarəsinin və qanadlı raket ambarının məhv olduğunu ehtimal edir. Zaporojye Atom Elektrik Stansiyası ilə bağlı vəziyyət indiyə də sual altındadır. Tərəflər bir-birini obyektin ərazisini ateşə tutmaqda ittiham etməkdə davam edir. Bu dəfə bir neçə gün ərzində stansiyanın ərazisini ateşə tutmaqda Ukrayna Silahlı Qüvvələrini Rusiyanın Xarici Nazirliyi ittiham edib. Nazirliyin nümayəndəsinin sözlərinə görə Avropanın ən böyük elektrik stansiyasının ateşə tutulması Çernobıl Atom Elektrik Stansiyasında qəzanı üstələyə biləcək nüvə fəlakətinə gətirib çıxara bilər. Ukrayna bu məsələ ilə bağlı mövqeyini paylaşıb. Volodymyr Zelenski Rusiyanı qəsdən nüvə fəlakəti riskini artırmaqda ittiham edib. Bundan əlavə, Ukrayna prezidenti Rusiyaya qarşı yeni sanksiyalar tətbiq etməyə çağırıb. Onun sözlərinə görə, Zaporojye Atom Elektrik Stansiyasında qəza baş verərsə, heç kim radiasiyanı yayan küləyə dayandıra bilməyəcək. Birləşmiş Millətlər Təşkilatı isə Zaporojyedəki dünyanın 3-cü ən böyük atom elektrik stansiyası ətrafında olan vəziyyətə diqqəti cəlb etməkdə davam edir və tərəfləri stansiya yaxınlığında istənilən hərbi əməliyyatları dayandırmağa çağırır. Təşkilatın əsas çağırışı isə Beynəlxalq Atom Enerjisi Agentliyinin ekspertlərinin obyektin ərazisinə dərhal və təhlükəsiz çıxışını təmin etməkdir. Antonio Guterres tərəfləri təhlükəsiz demilitarizasiya perimetri haqqında saziş imzalamağa çağırıb. Amerika Birleşmiş Ştatları Finlandiya birgə hərbi təlimləri başlayır. Birleşmiş Ştatlar Hərbi Dəniz Qüvvələrinin Kirsarch Universal Desant gəmisi iki ölkə arasında birgə hərbi təlimlər çərçivəsində ilk dəfə Finlandiya sularına daxil olub. Manevrlər Birleşmiş Ştatlar Senatının Finlandiya və İsveçin NATO üzvlüyünü yekdilliklə ratifikasiya etməsindən bir neçə gün sonra baş verib. Finlandiya son 30 il ərzində alyansa birgə mütəmadi təlimlər keçməsinə baxmayaraq bu Ukraynadakı müharibə fonunda xüsusilə aktuallaşıb. Qlobal iqlim dəyişikliyi son dövrlər müxtəlif təbiət hadisələrinin şiddətinin artmasında özünü göstərməyə başlayıb. Birləşmiş Ştatların Kaliforniya ştatında mövsüm üçün xarakterik olan meşə yanğınları dəhşət doğuran alov və tüstü tornadosuna çevrilib. Alovla mübarizəyə 200-dən çox yanğın söndürən cəlb edilib. Qeyd edək ki, Birləşmiş Ştatlarda həddindən artıq isti keçən hava səbəbindən başlayan meşə yanğınlarında təxminən 31 min kvadrat kilometr ərazi yanıb. Rəsmilər Kaliforniya ştatının müxtəlif yerlərində davam edən yanğınların yalnız 65%-nin nəzarətə alındığını açıqlayıb. Davam edirik. Rusiyada koronavirusun yeni ştamı aşkar edilib. Rus Delta Kronu adlanılan bu növ Omikron və Delta ştamlarının hibrididir. Xatırladaq ki, koronavirusun Delta ştamı ilk dəfə 2020-ci ilin sonunda Hindistanda aşkar edilib və müəyyən müddət ərzində bir çox ölkələrdə dominant olaraq qalıb. Ölkəmizə gəlincə, son sutkada Azərbaycanda yeni növ koronavirus infeksiyasına 488 yoluxma faktı qeyd alınıb, 492 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə indiyədək ölkədə ümumilikdə 803645 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 790685 nəfər müalicə olunaraq sağalıb, 9768 nəfər vəfat edib. Aktiv xəstə sayı 3192 nəfərdir. Son sutkada yeni yoxma hallarının müəyyənləşdirilməsinə əlaqədar 4076, bugünə qədərsə ümumilikdə 7.084.848 test icra olunub. İnfeksiyanın alovlanma halları dalğa şəklində olur və belə hallarda təbii ki, daha diqqətli olmaq lazımdır. Yəni, zaman kəskində, yəni vaxt keçdikcə, təbii ki, kollektiv immunitet azalır və ona görə də insanların bu infeksiyaya qarşı həssaslığı artır. Xüsusən də risk qrupları təhlükə qarşısında olur. Ona görə də birinci növbədə insanlar tövsiyə olunan qaydalara əməl etməlidirlər. Xüsusən bax bu artımlar dövründə qapalı məkanlardan yan keçmək, əgər bu mümkün deyilsə, maskadan istifadə eləmək və kim vaksinasiya olunmayıbsa və yaxud da ki, booster dozu almayıbsa təbii ki, bu prosesdə
fəal iştirak eləməlidir. Ədliyyə Nazirliyi azad edilmiş ərazilərimizdə ədliyyə və məhkəmə fəaliyyətinin bərpası, o cümlədən bu sahədə xidmətlərin əlçatanlığının təmin olunması məqsədi ilə ədliyyə işçilərinin Ağalı kəndinə innovativ texnoloji dəstək əsasında sakinlərə səyyar xidməti təşkil olub. Ədliyyə xidmətlərindən heç bir yerə getmədən və sənəd toplamadan yararlanması imkanları Zəngilan rayonunun Ağalı kənd sakinləri arasında böyük rəğbətlə qarşılanıb. Bu növ fəaliyyətin həmçinin asan xidmət çərçivəsində göstərilməsi də nəzərdə tutulur. İctimai təbliğatı ilə tələbatlığı ilə seçilən mobil notariat tətbiqi vasitəsilə son dövrdə aparılmış yüzlərlə notariat hərəkəti məhz həmin ərazilərdə müraciət edən vətəndaşları əhatə edib. Bir çox dövlət orqanlarının informasiya resursları ilə inteqrasiya olunmuş Əliyyə Nazirliyinin informasiya sistemləri vətəndaşlardan əlavə sənəd tələb etmədən xidmətlərin yerində dərhal göstərilməsini mümkün edir. Notariat qaydalarının keçirilməsidir. Ədliyyət Nazirliyi tərəfindən bütün xidmətləri siz bizə öz kəndimizə bəzən görürdüm, biz harasa şəhərlərə, rayonlara üstürdüm. Amma indi əksinə, siz özünüz gəlmişsiniz bura, bizim kənddə bu xidmətləri həyata keçirsiniz və biz kənd cəmatı olaraq sizə öz təşəkkürümüzü bildiririk. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Türk Dövlətləri Təşkilatının baş katibi Bağdat Amreyevlə görüşüb. Söhbət əsnasında Şeyxülislam Allahşükür Paşazadə qarşı tərəfə Azərbaycana 44 günlük vətən müharibəsi günlərində nümayiş etdirilmiş qardaş dəstəyinə görə minnətdarlığını bildirib. O, həmçinin bu yaxınlardan ölkəmizin Londondakı səfirliyinə edilmiş vandal hücumunu qətiyyətlə qınadıqlarına, ölkəmizi birmənalı dəstəklədiklərinə görə Türk dövlətlərinə təşəkkürünü ifadə edib. Bağdat Amreyev müsəlman dini liderlərinin oktyabrda Azərbaycanda baş tutacaq görüşünün önəmini xüsusi vurğulayıb və bu görüşün yüksək səviyyədə gerçəkləşəcəyinə əmin olduğunu bildirib. KOP dostları şəbəkəsi artıq ölkənin 35 şəhər və rayonunu əhatə edir. Sahibkarların mikro, kiçik və orta biznes fəaliyyətinin inkişaf etdirilməsi, eləcə də biznesə yeni başlamaq istəyənlərə dövlət dəstəyinin göstərilməsində KOP dostları şəbəkəsi xüsusi rol oynayır. Bu fikirlər Abşeron Xızı İqtisadi rayonu üzrə sadəcə 3-cü olan KOP dostu şəbəkəsinin açılışında səsləndirilib. Bildirilib ki, KOP dostu Xızıda biznesə başlamaq istəyən şəxslərə və sahibkarlara mövcud dövlət dəstəyi mexanizmləri və agentliyin xidmətləri çərçivəsində zəruri dəstəyi təmin edəcək. Tədbir çərçivəsində sahibkarları maraqlandıran suallar da cavablandırılıb. Daha sonra yeni istifadəyə verilən KOP dostu şəbəkəsində yaradılan şəraitlə tanış olurlar. KOP dostu şəbəkəsi ümumiyyətcə fəlsəfəsi ondan ibarətdir ki, sahibkarlarla yerində ünsiyyətdə olmaq, yerində olaraq xidmət göstərmək, onların maraqlarını qorumaq və əlbəttə ki, əsas məsələ ondan ibarətdir ki, onların problemlərini öyrənmək. O problemləri də dərhal reaksiya göstərərək çevik həll etmək və müvafiq dövlət orqanları ilə düzgün ünsiyyət qurmaq, körpü rolunu oynamaq. Qabaq yaxşı toxum əldə eləmək üçün əziyyət çəkirdik, texnikanın alınması üçün sahələrdə işləmək üçün çətinlik çəkirdik. Hər halda bundan sonra bizə bu KOP-un dəstəyi ilə texnikaya müvəffəq ola bilərik, yaxşı toxum əldə eləyə bilərik. Ölkəmiz yer kürəsində palçıq vulkanlarının məskənlərindən biri kimi tanınır. Dünyada 2000-dən artıq palçıq vulkanlarından 400-ə yaxını məhz Azərbaycan ərazisində yerləşir. Bugün onlardan ən aktivi Abşeron yarımadasında yerləşən Lökbatan vulkanı püskürüb. Əməkdaşımız Nərmin Kamilova həmin ərazidən reportaj hazırlayıb. Bugün Qaradağ rayonu Lökbatan qəsəbəsində saat 09:36 radələrində palçıq vulkanı püskürüb. Hal-hazırda biz həmin ərazidəyik və bu vulkan da həmin vulkandır. Bu isə gördükləriniz palçıq vulkanı püskürəndən sonra yaranan qalıqlardır. Püskürmə Qobu, Nardaran, Qala, Qobustan, Şirvan, Qusar stansiyalarında qeydə alınıb. Gürültülü səslə başlayan vulkan püskürməsində alov müşahidə olunmayıb. Zəlzələlərin təhqiqatı bürosundan bildirildi ki, bu Azərbaycanda baş verən digər palçıq vulkanlarının püskürməsi ilə müqayisədə nisbətən daha güclü hesab olunur. Gücü isə yer səthinə çıxarılan palçığın həcmi və əmələ gələn çatlarla ölçülür. Belə ki, palçıq axınının qalınlığı 80-90 cm-dir. Bugünkü deməli o püskürmədə düzdür, o metan qazının yanmağını biz görmədik, ancaq orada deməli o breksiyanın püskürməyini özü də ki, əvvəlkilərə nisbətən bir fazada, yəni dərinliyi
3 kilometrede olan deməli, oradan bu püskürmə başladı ve 4-5 dəqiqə 12 saniyə qədər bunun davamiyyəti oldu. Çatlar vasitəsilə o flüidlər ki yığılır, müəyyən kritik bir momentdə o zəlzələr ki, o hərəkətlər ki var, ona da biraz necə deyirlər, stimul verir, təkan verir və onun püskürməyini, hazırlığını deməli tezləşdirir. Qeyd edək ki, vulkanın ilk püskürməsi 1829-cu ilə təsadüf edir. Bu tarixdən indiyənə dək vulkan 27 dəfə püskürüb. Bundan öncəki püskürmə isə 2017-ci ilin may ayında baş verib. Nərmin Kamilova, Orxan Qurbanov, İTV Xəbər. 44 günlük vətən müharibəsində iştirak edən qazilər müharibədən sonra məşğulluq proqramı çərçivəsində işlə təmin olunurlar. Belə qazilərdən biri də könüllü olaraq vətənin müdafiəsinə qalxaraq düşmən tapdağında qalan torpaqlarımızın azadlığı uğrunda döyüşmüş Ayaz Allahverdiyevdir. 44 günlük vətən müharibəsi başlayanda 33 yaşlı Ayaz Allahverdiyev könüllü olaraq cəbhəyə yollanır. Deyir ki, vətənin müdafiəsində iştirak edərək torpaqlarımızı düşmən tapdağından azad etmək mənim böyük arzum olub. Elə bu arzusu onun könüllü olaraq orduya qoşulması ilə nəticələnib. Vətən müharibəsində döyüşlərdə iştirak edən Ayaz Allahverdiyev oktyabrın 20-sində ağır yaralanır. Bundan sonra bir neçə dəfə əməliyyat olunan müsahibim indi yenidən əməliyyat üçün Türkiyəyə yola düşəcək. Cəbrayıl istiqamətində yönləndirildik. İlk öncə İlandağ deyilən bir yer var, İlanlıdağ. Orayı cümə keçdik. Oradan Füzuli rayonunun Kürtlər kəndinə, yuxarı Əbdürrəhmanlı, gecə gözlü, bir neçə kəndi irəli yerlər gedirdik. Oktyabrın 20-si günüydü. Füzuli rayonunun Ələskəri kəndindən gecə gözlü kəndinin arasında döyüş tapşırıq aldıq kəndə hücuma keçmək üçün. Səhər saat 9-10 radələr olardı. Mən vuruldum. Vətən uğrunda döyüşlərdə iştirak etdiyinə görə medallarla təltif olunan Ayaz Allahverdiyev sonradan məşğulluq proqramlarına da cəlb olunur. Qaradağ rayonu regional məşğulluq idarəsindən vətən müharibəsi qazisi kimi sizi məşğulluq proqramına cəlb etmək istəyirik. İstəyirsinizmi? Dedim, əlbəttə istəyirəm. Yaxınlaşdım, qeydiyyatı aldılar. Çox müddət keçmədi, bir neçə aydan sonra, 3-4 aydan sonra mənə dönər xana avadanlıqlarının təmin elədilər. Ayaz Allahverdiyev təkcə dönər avadanlıqları ilə deyil, dönərxana fəaliyyətinə başlaması üçün yaşadığı Qaradağ rayonunda yerlə də təmin olunur. Hazırda dönərxananın tez bir zamanda hazır olması istiqamətində dövlətin göstərdiyi maliyyə dəstəyi ilə işlər sürətlə gedir. Yaxın vaxtlarda qazının işlə bağlı çətinliyi öz həllini tapmış olacaq. Mürü Əliyeva, Rizvan Əkbərli, İTV Xəbər. ETV Xəbərə baxırsınız. Böyük Qafqazın Cənub yamacları boyunca uzanan Ellisu Dövlət Təbiət Qoruğu artıq 30 ildir fəaliyyət göstərir. Qoruğ xüsusi mühafizə olunan ərazilər siyahısına daxil olunduğundan hazırda insanların girişi qadağandır. Lakin Milli Park statusu verilsə, bölgədə aqro, həmçinin ekoturizmə, kənd yaşıl turizminə marağın artacağı, dağ termal bulaqlara, meşələrə, ayrıca marşrutların salınacağı da düşünənlər də var. Təbiətin gözəlliyini gəlin birlikdə seyr edək. Şəlalələr, buzlaşmadan yaranan tunel, göz oxşayan çəmənliklər. Bütün bunlar İllisu Dövlət Təbiət Qoruğunun hələlik turistlər üçün əl çatmayan əraziləridir. Təbiət Qoruğunun ərazisi Kürmük çayının vadisi boyu uzanır. Digər tərəfdə isə yaşayış məntəqələri və istirahət mərkəzləri yerləşir. Qoruq ərazisi xüsusi mühafizə sahəsi olduğundan hələ ki turistlər bu gözəllikləri kənardan seyr etməklə kifayətlənirlər. Amma yetərincə imkan və şərait var ki, insanlar göz oxşayan mənzərələrdən zövq alsınlar. Ərazidə turizm və istirahət mərkəzlərinin olması gələcəkdə qoruğun milli parka çevrilməsinə zəmin yaradır. Keçilməz yollarla irəlilədikcə otun, ağacın, gülün çiçəyin ətri daha çox duyulur. Elə bu gözəlliyi seyr edə İllisu Dövlət Təbiət Qoruğunun direktor müavini Azərçin Muradova da sualımızı ünvanlayırıq. Təbiət Qoruğunun milli parka çevrilməsi nə dərəcədə real görünür? Zərurət yaranıb artıq, yaranıbdır ki, qoruğun müəyyən hissəsini turizm üçün açıq elan edək. Yəni bu ciddi mühafizə rejimi tətbiq olunmuş ərazilərdən kənar, yaşayış məntəqələrinə yaxın hissələr də ola bilər. Ümumiyyətlə, ənənəvi olaraq yüzillərlə insanların istifadə etdiyi, getdiyi termal bulaqlar istiqamətində, ya ki, təbiətin müəyyən güşələrində olan şəlalələrdir
ya ki görməli bir yerlərdir. Bu istiqamətlərdə müxtəlif turist marşrutları salmaq üçün müəyyən tədbirlər, planlar artıq görülüb və gözləyirik ki, çox yaxında İlisu Dövlət Təbiət Qorğun balansında İlisu Milli Parkı yaradılacaq. Onu da öyrəndik ki, təbiət qoruğunun nəzdində həm də dövlət yasaqlığı fəaliyyət göstərir. Burada ekoturizmlə yanaşı dağ yamaç paraşütü, yasaqlıq ərazidə isə balonlarla səyahət etmək üçün əlverişli imkanlar mövcuddur. Aysən Ələkbərova, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Qax. Belə, İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Efirimizi idman xəbərləri ilə Elnur Əliyev davam etdirəcək. Hər vaxtınız xeyir olsun, Elnur. Axşamınız xeyir olsun, Nərmin. Səs sizdədir. Təşəkkürlər.